Salam, mən Azərbaycan dili və ədəbiyyat müəllimi Sevinc Nuriyeva. Bugün sizinlə izah edəcəyimiz mövzu əsas nitq hissələri zərfdir. Gəlin başlayaq görək zərf nədir və nə kimi xüsusiyyətləri var. Biz bilirik ki, hər bir əsas nitq hissəsinin özünə məxsus ümumi qrammatik mənası var. Çünki hər bir nitq hissəsi əşyanı müəyyən cəhətdən belə deyək, təyin eləyir, hərəkəti bildirir, əşyanın sayını bildirmək xüsusiyyətinə malikdir. Zərfdən danışıqda isə biz deyirik ki, zərf bizdə hərəkətin tərzini, zamanı, yeri və miqdarını bildirən əsas nitq hissəsidir. Zərflər bizdə necə, nə cür, nə vəziyyətdə, nə tərzdə, nə vaxt, nə zaman, haçan, hara, harayam, harada, haradan, nə qədər və nə dərəcədə suallarına bir nəzər verir. Təbii ki, bu qədər sualın olması onun mənaca növlərinə görə ortaya çıxır. Çünki hər bir məna növünün özünə məxsus sualı var. Ona görə də bu zərf suallarına görə bu qədər zəngindir. Biz öyrəşmişik ki, zərf deyirik hərəkətin belə deyək, tərzini bildirir. Amma yadda saxlamaq lazımdır ki, zərflər hər zaman hərəkətə aid olmur. Zərflər bizdə həm də adlara, yəni feildən başqa digər əsas nitq hissələrə də, hətta zərfin özünə də ayrıla bilər. Çox öyrəşmişik ki, məsələn deyirəm ki, çox danışmaq. Gözümüz hər zaman zərfi görəndə yanında bir feil axtarır. Fikir verirsinizsə buradakı çox sözündən sonra bizdə danışmaq, bir hərəkət, bir feil gəlir. Ona görə biz burada çox sözün nitq hissəsi baxımından qeyd edirik ki, zərfdir. Amma biz dedik ki, hər zaman biz zərfin yanında bir hərəkət görməyə bilərik. Çünki feildən başqa digər nitq hissələrin, hətta zərfin özünə də ayrıla bilər. Məsələn, bizim zərfimiz ismə aid olsun. Qeyd edək burada dünən qonaqlıq idi. Fikir versəniz, burada dünən sözü sizdə məna növünə görə zərfdir və zaman zərfidir. Nəyə aiddir bizdə? Qonaqlıq isminə aiddir. Və yaxud da zərf bizdə aid olsun sifətə. Dağlar həmişə dumanlıdır. Fikir versəniz, burada sözümüzün, cümləmizin xəbəri dumanlıdır sözü. Nitq hissəsi baxımından bizdə ifadə olunur, yəni ifadə vasitəsi bizdə sifətdir. Həmişə sözü bizdə yenə zaman zərfidir və nəyə aiddir bizdə? Sifətə aid olduğunu görürük. Və yaxud da saya aid ola bilər, sifətə aid ola bilər. Dediyi burada yenə sifəti qeyd elədik. Məsələn, saya aid olsun. Əli, Əli bugün birincidir. Bilirik ki, birinci sözü sizdə sayın mənaca növü olan sıra sayıdır. Bugün sözü sizdə zaman zərfidir və mürəkkəb zaman zərfidir və nəyə aiddir sizdə? Saya aid olmuş olur. Təbii ki, dediyimiz kimi hər zaman yenə qeyd edirik, zərf feilə aid olmur. Düzdür, daha çox hərəkətin zamanını, yerini, miqdarını bildirir. Amma dediyimiz kimi digər nitq hissələrində ayrıla bilər. Bunu da lövhədə görürsünüz. Digər nitq hissələri kimi təbii ki, zərfində qurulucu növlər var. Sadə, düzəltmə və quruluş baxımından mürəkkəb olurlar. Sadə zərflər bir kökdən ibarət olur. Tərkibində heç bir leksik şəkilçi olmur. Məsələn, qeyd edək burada sizin üçün sadə zaman zərfinə bildir. Baxın, mən burada vurğunu qoyuram birinci hecə, bildir sözünə. Birinci hecə. Təbii ki, bilirik ki, bildir sözü sizdə həm zərf kimi çıxış eləyir, həm də feil kimi çıxış eləyir. Bildir zaman zərfi olduğu zaman keçən il mənasını ifadə eləyir və quruluş baxımından zaman zərfi olduğu zaman bir kökdən ibarətdir. Feil olduğu zaman isə məsələn bildirmək. Artıq bu zaman vurğu sizə düşür sonuncu hecaya. Düzəltmə söz hesab olunur. Buna da diqqətinizi çəkin. Daha sonra sizdə sadə zaman zərflərinə, məsələn, ümumiyyətlə sadə zərflərə inişil qeyd edə bilərik. Ora, bura, havayı, yaman, dərhal, cəld, iti, asta və s. sizdə sadə zaman zərflərini qeyd edə bilərik. Düzəltmə zərflər isə sizdə kök və leksik şəkilsindən ibarət olur. Müxtəlif leksik şəkilsi artırmaqla siz müxtəlif nitq hissələrindən düzəltmə zərflər yarada bilərsiniz. Məsələn, qeyd edək sizin üçün ca şəkilçisi. Ca şəkilçisi sizdə isimdən zərf yaradır və dil mənalı zərflər yaratmış olur. Məsələn, türkcə, rusca, ingiliscə. Dediyimiz kimi isimlər artırılır və sizə dil mənalı zərflər yaradır. Siz ca şəkilçisini bilirik ki, ca şəkilçisi bizdə amonim şəkilçidir. Ca şəkilçisinin işləmə məqamları çox belə deyim genişdir. Məsələn, zərf düzəldir. Burada qeyd edirik rusca. Dil mənalı sözlər əmələ gətirir. Qoşma kimi işlənə bilər. Məsələn, burada qeyd edirik məncə oxumur. Yəni, mən qədər oxumur. Məncə oxumur. Burada ca sizdə qoşmadır. Ədat kimi işlənə bilər. Məsələn, indicə, yaxşıca.
və yaxud da sizdə feildən isim əmələ gətirən şəkilçi kimi, leksi şəkilçi kimi istifadə oluna bilər. Məsələn, düşüncə. Burada düşünmək feilinə siz leksik şəkilçi olan canı əlavə edib, deməli, isim əmələ gətirə bilərsiniz. Və yaxud da qeyd edə bilərik əyləncə. Əylənmək feilinə leksik şəkilçi vasitəsilə əyləncə əmələ gəlir. Dediyim kimi, caz şəkilçisinin işləmə məqamı çoxdur. Biz zərf üzrə şəkilçi kimi danışıqda bundan isimləri artırıq və sizdə dil mənalı isimlər əmələ gətirir. Daha sonra, la şəkilçisi var bizdə. Daha çox yenə isimlərə qoşulur. Zorla, qəzəblə, ürəklə, təəssüflə. Ən şəkilçisi var bizdə. Yenə daha çox isimdən sizdə zərflər əmələ gətirir. Daxilən sözü, qəsdən sözü, aşı şəkilçisi, yanaşı, açı şəkilçisi var bizdə. Səpəki sözünü yarada bilər. Məşhur zərf düzəldən şəkilçi, casınan şəkilçisi qeyd eləyə bilərik buna nümunə kimi sizdə igidcəsinə, qəhrəmancasına sözlərini nümunə gətirmək olur. Daha çox isimlərdən və sifətlərdən sizdə zərf əmələ gətirir. Məşhur şəkilçilərimiz var. Zərf düzəldən şəkilçi da şəkilçisindən danışa bilərik və dan şəkilçisindən danışıq. Bilirik ki, biz ismin yerli və çıxışı hallarını keçdiyimiz zaman da və dan şəkilçilərini biz orada da rastlaşmışıq. Təbii ki, ismin yerli və çıxışı hal şəkilçisi kimi işlənir. Bunlar qrammatik şəkilçisidir. Zərf düzəldən şəkilçisi isə bilirik ki, düzəltmə şəkilçisi olduğuna görə bunlar təbii ki, leksik şəkilçilərdir. Amonim şəkilçilərdir. Biz burada danışaq bunların zərf düzəltmə funksiyasından. Da şəkilçisi sizdə isimlərdən zərf əmələ gətirir. Məsələn, gündə, yazda. Deməli, məsələn, da şəkilçisi zərf düzəldən şəkilçisi olduqda gün, ay, il, həftə, yaz, yay, qış, bahar, payız, birlik, təklik və o sözlərlə birinə qoşulur və leksik şəkilçisi olur. Sizdə zərf əmələ gətirir. Amma sizdə da şəkilçisi də yerli hal şəkilçisi kimi istifadə olunurda isə, məsələn, qeyd edə bilərik burada evdə. Artıq burada sizdə yerli hal şəkilçisidir və qrammatik şəkilçisidir. Evdə oturmuşduq. Harada sualına cavab verir və sizdə olur ismin yerli hal şəkilçisi. Daha sonra dan şəkilçisi sizdə. Yenə dediyim kimi amonim şəkilçisidir. Zərf düzəldir və çıxışı hal şəkilçisi kimi istifadə olunur. Məsələn, evdən sözünü qeyd edə bilərik. Çıxışı hal şəkilçisi və yaxud da məktəbdən. Zərf düzəldən şəkilçisi kimi işlənlikdə isə sizdə ucadan, hərdən sözləri nümunə göstərmək olar. Daha sonra gəl şəkilçisinə nümunə verə bilərik. Birgə, bir sayına gəl şəkilçisinin artırılması da sizdə zərf əmələ gətirir. Lıq plus da şəkilçisi vasitəsilə sizdə deməli zərflər əmələ gələ bilər. Nümunə kimi birlikdə. Daha sonra təklikdə sözlərin nümunə göstərmək olar. Daha sonra məşhur zərf düzələn şəkilçi kimi yana, yanə və anə şəkilçilərini nümunə göstərmək olar. Dediyim kimi, bunlar da yenə isimdən və sifətdən sizlərdə zərf əmələ gətirir. Dahiyanə, dostyanə və s. sözlər əmələ gətirir. Mürəkkəb zərflərimiz nədir? Mürəkkəb zərflər sizdə müxtəlif yollarla, yəni müxtəlif cür yazılır. Bitişik, ayrı və defislə yazıla bilərlər. Bitişik yazılanlara siz göstərə bilərik. Müxtəlif mənalı sözlərin birləşməsilə yarananlar var. Məsələn, addımbaşı, hərdən bir, göz ucu sözü nümunə göstərə bilərik ki, bunlar fikir versəniz, müxtəlif mənalı sözlərin birləşməsilə yaranır. Bağ bitişdiricisi vasitəsilə yarananlarımız var bizdə. Bunlar nədir? Üzbəüz, dalbadal, taybatay sözləri var. Biz bilirik ki, deməli, ba və a bitişdiriciləri bizdə hətta sifət belə yarada bilir. Amma təbii ki, biz bunları bir-birindən necə fərqləndiririk? Biz bunu sifətdə toxunmuşuq bu məqama ki, zərf deyirik ki, daha çox hərəkətə aid olur, sifət isə əşya aid, yəni ona əlamət keyfiyyət cəhətdən təyin edir. Məsələn, sifətlərimizdə məsələn biz demişik 4 dənə sifət yaradır. Bab bitişdiricisi, rəngbərəng, cürbəcür, növbənöv və rəngarəng. Məsələn, birini nümunə kimi buraya yazaq. Rəngbərəng. Bəs siz nümunə kimi məsələn dedik rəngbərəng sözünü yazacaq. Məsələn, taybatay və rəngbərəng sözləri verib. Siz bunların hansının zərf, hansının sifət olduğunu necə müəyyən edirsiniz? Özündən sonra söz artırırıq. Əgər ki, artırdığımız söz, yəni verilən söz hərəkətə aidsə, məsələn, qapı taybatay açıldı. Rəngbərəng şarlar. Fikir verirsəniz, taybatay sözündən sonra sizdə bir feil, bir hərəkət gəldiyinə görə siz taybatay sözünə deyirsiniz mürəkkəb zərf.
Amma rəngbərəng sözündən sonra sizdə isim gəlib, onu əlamət keyfiyyət cəhətdən təyin etdiyinə görə siz deyirsiniz ki, rəngbərəng sözü sizdə ilk hissəsinə görə sifət olur. Eynilə cürbəcür, növbənöv və rəngarəng sözlər kimi. Məsələn, bunlar dediyim kimi sizdə sifətlərdir. Amma məsələn, taybataydır, üzbəüz, dalbadal sözləri sizdə zərf. Dalbadal gəldilər. Uşaqlar üzbəüz oturmuşlar. Fikir versəniz, özündən sonra bir hərəkət, bir feil gəlir. Bunlar isə bitişik yazılan mürəkkəb zərflərimizdir. Ayrı yazılanlar hansılardır? Dilimizdə bir qrup ayrı yazılan zərflər də var ki, bunlar hansılardır? Hər gün, hər an, bu gün, bu vaxt, bu an, bu saat, ilk dəfə, bir qədər, bir dəfə, biraz və s. Bunlar sizdə ayrı yazılan mürəkkəb zərflər. Amma bizim dilimizdə elə belə deyim, zərflərimiz var ki və söz birləşmələri var ki, onları bir-birindən fərqləndirmək biraz çətinlik tələb edir. Bəs biz nə edirik? Bunun asan yolu nədir? Məsələn, bu gün sözünü qeyd edə bilərik. O gün, bir də hər gün. Burada qeyd etdiyim sözlər sizdə ifadə yerinə görə, yəni istifadə kontekst daxilində sizdə mürəkkəb zərf kimi də düşünə bilərsiniz. Söz birləşməsi kimi də düşünə bilərsiniz. Bunu necə fərqləndirirsiniz? Məsələn, desək ki, deməli, bu gün görüşməliyik və ya deməli, bu gün unudulmayacaq. Aha. Fikir versəniz, hər iki cümlədə sizdə bu gün belə deyək, sözündən və yaxud da söz birləşməsindən istifadə olunur. İndi görək bunların hansı sözdür, hansı söz birləşməsi. Baxın, bilirik ki, fərq eləmir mürəkkəb zərf olsun. Digər mürəkkəb nitq hissələrində də bilirik ki, mürəkkəb sözlər bir suala cavab verməlidir. Çünki bunlar bir morfoloji vahiddirsə, bir söz kimi qəbul olunur və bir yerdə bir suala cavab verir. Eynilə mürəkkəb zərf olduğu zaman da bunlar bir yerdə suala cavab verməlidir, bir suala parçalanmır. Görüşməliyik. Nə zaman? Baxın, bu gün sözü bir yerdə nə zaman sualına cavab vermiş oldu. Yəni parçalamadıq. Görüşməliyik nə zaman, nə vaxt, haçan. Bir yerdə parçalamadan bir suala cavab verirsə, deyir ki, buradakı bu gün sözü sizdə nədir? Zərfdir. Amma əgər ki, siz bu gün, o gün və hər gün sözlərini sintaktik təhlil zamanı parçalayıb, tərəflərə ayrı-ayrı suallar verirsinizsə, təbii ki, artıq burada siz mürəkkəb zərfdən danışmırsınız, tərəflər sizdə söz birləşməsi olur. Unudulmayacaq. Nə? Gün. Baxın, görürsünüz, gün sözü ayrılıqda suala cavab verdi. Hansı gün? Təbii ki, bu gün. Fikir verin, sintaktik təhlil zamanında parçalandı və ayrı-ayrı suallara cavab verdi. Bu zaman isə deyirsiniz ki, bu gün sözü sizdə nədir? Söz birləşməsi. Daha sonra tekstdə yazılan zərflərimiz var ki, bunlar məsələn nədir? Sadə sözlərin təkrarı ola bilər. Məsələn, tez-tez, asta-asta, yavaş-yavaş. Sadə sözlərin təkrarı ilə yaranır. Düzəltmə sözlərin təkrarı ilə yarana bilərlər. Ağıllı-ağıllı danışmaq. Məsələn, ağıllı-ağıllı sözü sizdə düzəltmə sözlərin təkrarı ilə yaranır. Yaxın mənalı sözlərin köməyi ola bilər. Ara-sıra, lal dinməz. Antonim sözlərimiz var bizdə. Əvvəl-axır, gec-tez, az-çox. Bunlar antonim sözlərdir və onların təkrarı ilə işlənməsi də sizdə mürəkkəb zərflər yəni və defsdə yazılır. Daha sonra tərəflərdən biri və yaxud da hər ikisi ayrılıqda işlənə bilməyən sözlərin birləşməsidir. Xısın-xısın, için-için, azmaz. Xısın-xısın ağlayırdı, için-için danışırdı. Yönlü halda işləmiş bir sayına, deməli, yönlü halda işləmiş bir sayına digər sayların qoşulması ilə də siz mürəkkəb zaman zərfləri, zaman zərfi dedim, mürəkkəb zərflər yarada bilərsiniz. Məsələn, 1-ə 5. 2 verilirsə bir söz sizdə işlənib yönlü halda və siz nə etmisiniz? Onun qarşısına digər bir say əlavə edərək mürəkkəb miqdar zərfi əmələ gətirmiş olursunuz. Zərfin qurucu növlərindən bu qədər. İndi danışaq sizin üçün zərfin mənaca növlərini. Yadda saxlayın, tələbələrin ən çox çətinlik çəkdiyi məqamımız zərflə zərflik məsələsidir. Baxın, zərf morfologiyanın vahididir. Amma zərflik isə sintaksin vahididir. Zərfin mənaca sizdə 4 növ var. Tərz hərəkət, zaman, yer və miqdar. Tərz hərəkət zərfləri hərəkətin, bəzən də əlamətin icra tərzini və yaxud da icra vəziyyətini bilir. Necə, nə cür, nə tərzdə, nə vəziyyətdə suallarla birinə cavab verir. Quruluş baxımından zərfin bütün məna növləri sadə, düzəltmə və mürəkkəb olub. Bunun haqqında danışıq deyə yenidən hər bir məna növünün ayrıcı olaraq buna toxunmuram.
Tərz hərəkət zərfləri dedik hansılardır? Məsələn, yaman, dürüst, təkrar, daxilən, əyri-üyrü, addımbaşı, at üstü, çəpəki, ucadan, türkcə, dərin, bayram sayağı, həzin-həzin. Bunlar sizdə nədir? Təbii ki, tərz hərəkət zərfləridir. Tərz hərəkət zərfləri ümumiyyətlə dedik ki, tərz hərəkət zərfləri hərəkətin vəzni əlaməti icra tərzini bildirir. Hərəkətin icra tərzini bildirdiyinə məsələn deyək, gözəl oxumaq. Burada fikir verdinizsə, hərəkətin icra tərzini bildirdi. Əlaməti aid olduğu zaman isə deyirəm ki, o yaman, yorğun idi. Burada vergül də qoyaq. Bilirik ki, odan sonra mübtəda olduğu zaman zərf gəlirsə vergül qoyulmalıdır. Deməli, o yaman yorğun idi. Fikir versəniz, burada yaman söz sizdə tərz hərəkətdir. Yorğun söz də sizdə nədir? Sifətdir. Təbii ki, fikir verirsə nəyə aid oldu? Əlamətə aid oldu. Həm hərəkətə, həm də əlamətə aid ola bilər. Tərz hərəkət zərfləri sifətlə çox qarışdırılır. Dediyim kimi bunları necə fərqləndirirsiniz? Əgər ki özündən sonra bir hərəkət gələrsə, bu zaman deyirsiz buna tərz hərəkət zərfidir. Amma ismə aid olarsa, əşya aid olarsa, bu zaman olur sizdə sifət. Məsələn, gözəl oxumaq. Burada dedik gözəl sözü zərfdir. Amma gözəl sözü sizdə nitq səs baxımından sifət ola bilər. Gözəl qız. Artıq burada fikir verirsə özündən sonra bir əşya, yəni bir isim gəldiyinə görə gözəl sözün nitq hissəsinə görə sizdə nə olur? Sifət. Yəni dediyim kimi fərqləndirmə xüsusiyyəti budur. Əgər özündən sonra bir əşyaya aid olarsa bu zaman ona deyirsiniz sifət, hərəkətə aid olursa sizdə zərf. Zaman zərfləri nədir? Hərəkətin və yaxud da hadisənin zamanını bildirir. Nə vaxt, nə zaman, haçan suallardan birinə cavab verir. Hansılardır? Bildir, sırağa gün, hələ, hələlik, əvvəl, əvvəl-axır, hərdən bir, axşam tərəfi, gündə, həmişəlik, bayaq, qabaq, bunlar və s. çoxdur bunlar təbii ki. Bunlar sizdə olur zaman zərfləri. Zaman zərfləri bəzən ismi şəkilçi qəbul etsə də ismin xüsusiyyətini daşımır. Çünki bir isimləşmədən danışanda, məsələn, sayda və sifətdən danışmışıq isimləşmədən. Amma sizin qarşınıza zaman zərfləri çıxacaq ki, onlar da məsələn ismin şəkilçisini qəbul edəcəkdir. Amma siz gəlib onu isimləşmə kimi qəbul etmirsiniz. Məsələn, nümunə yazaq. Qabaqlar. Bura deməli canlı idi. Canlı, hərəkətli mənasında belə deyək. Canlı, hərəkətli idi. Fikir versəniz, baxın burada normalda biz isimləşmədən danışanda, əgər isimləşirsə, təbii ki, ismin sonuna cavab verməlidir. Amma burada isimləşməsinə, yəni cəm şəkilsi qəbul etməsinə baxmayaraq, isimləşmə baş vermir. Çünki hələ də zərfin sonuna cavab verir. Nə zaman canlı idi, hərəkətli idi, qabaqla. Fikir verirsə, hələ də zərfin sonuna cavab verirsə, artıq burada isimləşmədən danışmırsınız. Bizdə zaman zərflərimiz var ki, onları isimlərlə qarışdırırıq. Hansılardır bunlar? Axşam, səhər, dünən, bu tipli zərflər isə gecə, gündüz, bu tipli zərflər isə ismlə qarışdırılır. Qarışdırmaq üçün nə edirsiniz? Əgər ki, cümlə daxilində ismin sonuna cavab verirsə, bunlar olur sizə isim. Əgər ki, zaman zərfinin sonuna cavab verirsə, bunu zərf kimi qəbul edirsiniz. Məsələn, axşam düşdü. Bir də axşam gələrsə. Baxın, düşdü, nə? Nə? Axşam. Deməli, burada axşam sözü sizdə nitq hissəsinə görə isimdir. Gələrsən nə zaman? Axşam. Artıq burada nə zaman sualına cavab verdiyinə görə buna deyirsin nə? Sizdə nitq hissəsinə görə olur nə? Zərf. Dediyim kimi suallarına görə bir-birindən fərqləndirmiş olursunuz. Daha sonra bizdə var tez və tez-tez sözləri. Yerinə görə həm zaman, həm də tərz hərəkət zərfi kimi işlənə bilir. Yadda saxlayın, əgər ki bu sözlər sizdə sürətli, cəld mənalarını ifadə edərsə, bu zaman bunlara deyirsiniz sizdə. Deməli, tərzi hərəkət. Amma vaxtından əvvəl qeyd eləyək burada. Vaxtından əvvəl. Daha sonra davamlı, mütəmadi. Mütəmadi. Bu mənaları ifadə edərsə sizdə. Deməli, bunu qeyd edirsiniz zaman zərfi kimi. Məsələn, o tez qocalıb. Bir deyirəm ki, bizə və yaxud da qoyun o tez-tez danışır.
Aha. Deməli, gəlin burada əvəz eləyək mənalarına görə. O tez qocalıb cümləsində tez sözü sizdə zaman sərfdir. Yəni o vaxtından əvvəl qocalmış mənasını ifadə eləyir. Burada tez vaxtdan əvvəl ifadə edənə görə burada tez sözü sizdə olur. Deməli, zaman zərfi. O tez-tez danışır cümləsində isə o cəld, sürətli danışır mənasını ifadələdiyinə görə burada sizdə tez-tez sözü tərcih hərəkət zərfi kimi çıxış etmiş olur. Yadınızda qalsın. Yer zərfləri. Yer zərfləri hərəkətin icra olduğu yeri bildirir. Hara? Mötərizə daxilində mən bura haraya sözün sualını yazmış oluram. Təbii ki, buna açıqlama verəcəm. Hara, haraya, harada və haradan suallarına birinə cavab verir. Hansılar da yer zərflərimiz bizdə? İrəli, geri, yuxarı, aşağı, yaxın, uzaq, yaxınlıqda, üzü aşağı, üzü yuxarı, irəli, geri, orada, burada. Bunlar sizdə olur yer zərfləri. Nə edirsiniz? Yer zərflərlə bəzən tələbələr deməli, məkan mənalı isimləri qarışdırırlar. Təbii ki, bunları qarışdırmaq olmaz. Biri ki, yer zərfləri sizə ümumi yer anlayışını bildirir. Adı çəkilən məkan mənalı sözdə isə məkan dəqiq olmur. Məsələn, qeyd eləyək burada, ora, get. Burada sizdə zaman zərfimiz, yəni məkan mənası ifadə edən sözümüz ora sözdür. Burada bizdə ora sözü təbii ki, ümumi yer anlayışını bildirir. Adı çəkilən məkan bizdə dəqiq olmadığına görə sizdə biz burada götürürük ora sözünü yer zərfi. Amma desək ki, bizdə kəndə get, artıq burada kənd sözü bir məkan mənalı isimlərdə sizdə konkret yer məkan olur. Kənd sözü sizdə konkret məkanı ifadə edildiyinə görə kənd sözü sizdə məkan mənalı isim hesab olunmuş olur. Yenə qeyd edirəm. Zərflərdə, yer zərflərdə məkan ümumi anlayışı bildirir, dəqiq olunur. Amma məkan mənalı isimlərdə isə verilən yer sizdə konkret məzmun ifadə edildiyinə görə isə onları məkan mənalı isimlər götürürsünüz. Miqdar zərfləri nədir? Miqdar zərfləri hərəkət və əlamətin miqdarını və dərəcəsini bildirir. Nə qədər, nə dərəcə suallarına birinə cavab verir. Quruş baxımından yenə hər üç quruluşda ola bilər. Hansılardır? Tamamilə, dəfələrlə, xeyli, az, çox, 1-ə 5, dönə-dönə, az-az, bir qədər. Bunlar sizdə nədir? Miqdar zərfləridir. Miqdar zərfləri biz bilirik ki, həm hərəkətə, həm də əlamətə aid ola bilər. Hərəkətə aid olmasını məsələn qeyd edirəm burada çox danışmaq. Burada fikir versəniz, deməli, miqdar zərfdir, nəyə aiddir? Hərəkətə aiddir, amma əlamətə də aid ola bilər. Hava, xeyli isti idi. Baxın, xeyli sözü sizdə miqdar zərfidir. Nəyə aiddir burada? İsti. İsti sizdə nitq hissəsi baxımından sifət, yəni əlamətə aiddir. Dediyim kimi, bəzən tələbələr götürürlər burada xeyli sözünün nitq hissəsi baxımından say hesab edir. Amma yadda saxlayın ki, xeyli sözü sizdə nitq hissəsinə görə həm deməli ola bilər zərf, həm də nitq hissəsinə görə say ola bilər. Zərf olması üçün özündən sonra ya feil, ya da sifət gəlməlidir. Yəni əlamətə aid olmalıdır. Say olması üçün isə sizə nitq hissəsinə görə özündən sonra əşya, yəni isim gəlməlidir. Məsələn, xeyli kitab, xeyli kitab, xeyli deməli danışmaq, xeyli isim. Baxın, xeyli sözündən sonra sizdə isim gəldiyinə görə buradakı xeyli sözü sizdə olur say. Xeylidən sonra bir hərəkət bildirən söz gəldiyinə görə sizdə olur zərf. Xeyli sözündən sonra bir əlamət bildirən söz isti gəldiyinə görə yenə də burada sizdə nitq hissəsinə görə zərf. Daha sonra bizdə qat-qat sözü var ki, siz qat-qat sözünün nitq hissəsinə görə deməli təbii ki, zərfin məna növündən söhbət gedir. Həm tərzi hərəkət, həm də miqdar zərf hesab edə bilərsiniz. Yəni ifadə etdiyi mənaya görə baxırıq. Əgər ki, qat-qat sözü sizdə, gəlin qeyd edək burada. Qat-qat. Deməli, əgər ki, üfüqi halda bir neçə təbəqə mənasını ifadə edirsə, lay-lay, təbəqə-təbəqə, qatlar mənasını ifadə edərsə, bu zaman cümlədə qat-qat sözü olur sizə tərzi hərəkət zərfi. Amma qat-qat sözü sizdə bir neçə dəfə, dəfələrlə mənasını ifadə edirsə, miqdar zərfi kimi işlətmiş olursunuz. Məsələn, gəlin cümlələrə diqqət yetirək. Deməli, ot tayası, ot tayası qat-qat yığılıb.
Deməli, baxın, buradakı qat-qat yığılıb mənasındakı qat-qat sözü təbii ki, dəfələrlə deyil, qatlar, laylar, təbəqələr mənasında ifadələdiyinə görə siz buradakı qat-qat sözünü götürürsünüz, tərzi hərəkət, zərfi. Amma mənim aldığım mənim aldığım qat-qat yaxşıdır cümləsində isə mənim aldığım dəfələrlə yaxşıdır mənasını ifadə edədiyinə görə, təbii ki, burada qat-qat söz dəfələrlə mənasını ifadə edir. Buna görə qat-qat söz sizdə nədir? Bunu götürürsünüz siz miqdar zərfi. Daha sonra mən sizə yuxarıda deməli qeyd elədim bura. Hara və haraya sözlərinin suallarına danışdım. Gəl onunla bağlı ayrıca bir məqama toxunaq. Baxın, biz deyirik ki, sizdə ismin sualı var sizdə. İsim. Hara sualına cavab verir. Mən eynilə sizə burada zərfdə də danışana dedim ki, hara sualına cavab verir, amma mötərizə daxilində sizin üçün haraya sualını da qeyd etmiş oldum. Təbii ki, bizdə zərfin sırf hara sualı yoxdur. Baxın, hara sualı isim məxsus olan bir sualdır. Amma elə məqam olacaq ki, zərfə gəlib siz hara sualını verəcəksiniz, amma sizin oradakı verdiyiniz hara sualı əslində haraya sualdır. Məsələn, gəlin qeyd edək, burada iki dənə cümlə yazaq. Bakı gözəldir. Bakıya gedirəm. Baxın, birinci cümlədə gözəldir. Hara? Bakı. Əgər ki, hara sualını verdiniz sözə, eynilə qayıdıb yenidən haraya sualını verirsinizsə, təbii ki, siz orada danışırsınız zərfdən. Çünki isimlə danışa bilmərsiniz. Əslində ilk hissəsinə görə isimdir. Biz cümlə özündən danışanda siz cümlə özünə görə çox çətin çəkəcəksiniz hara və haraya sualına. Baxın, gözəldir. Hara? Bakı. Baxın, əgər ki, hara sualına verirsinizsə Bakı sözünə, nitq hissəsinə görə bu sizdə olacaq isim, cümlə üzvünə görə sizdə nədir bu? Mübtəda. Çünki bilirik ki, hara sualı sizdə yalnız nəyə sualdır? Mübtədanın. Bura qeyd edək cümlə üzrində yanına mübtəda və burada zərflik. Aha. Biz çünki ən əsas mübtəda və zərfliyə belə deyim, fikir verəcəyik. Baxın, fikir verirsə mən başı gözəldir sözündən gəlib haraya sualını verə bilmədim. Yalnız hara sualına cavab verir. Deməli bu cümlə baxımından yalnız mübtədadır. Amma Bakıya gedirəm. Suala cavab verir, hara gedirəm. Gəlib siz bunu mübtəda götürmürsünüz. Gəlin bu sözə qayıdın yenidən haraya sualını verin. Əgər ki, hara sualını verdiyiniz söz yenidən sizdə haraya sualına cavab verərsə, deməli bu söz sizdə cümlə baxımına sizdə zərfli kimi çıxış etmiş olacaq. Dedim ki, burada sadəcə şəkilçi ixtisarı var. Baxın, burada gördüyünüz hara sözündə sizdə sadəcə şəkilçi ixtisarı var. Burada yönlük halın şəkilçisi, sözdəki yönlük halın şəkilçisi sizdə ixtisara gedir. Ona görə sizin sözünüzün sualı hara formasına düşmüş olur. Əslində burada gördüyünüz hara sualı sizdə təfəkkürünüzdə ona yenidən qayıdıb baxsanız əslində haraya sualı şəklindədir. Sadəcə dediyim kimi orada sizdə yönlük halın şəkilçisi sizdə ixtisara gedib, ona görə sizdə şəkilçinin sözün sualı sizdə hara sualıdır. Əslində mübtəda yalnız hara sualına cavab verir, zərfi isə sizdə haraya sualına, harada və haradan suallarına və belə deyək, şəkilçi ixtisarı olduğu zaman hara sualına cavab verə bilir. Buna diqqət yetirin. Bəzi zamanlarda da sizdə götürüb yer zərflərinə götürüb haranı sualını verəcəklər. Təbii ki, bu da sizin diqqətinizi çaşdırmasın. Haranın sualı sizdə cümlə özü baxımından yalnız tamamlanan sualdır. Təbii ki, yer zərfləri və yaxud da cümlə özü baxımından zərfli haranın sualına cavab vermək xüsusiyyətinə malik deyil. Biz digər nitq hissələrlə zərfin xüsusiyyətli oxşarlarını danışanda qoşma və zərfdən danışmadıq. Deməli, bizdə zərflərimiz və qoşmalarımız var ki, bunlar amonimlidir və yaxud da ortaq olan sözlərimizdir. Hansılardır? Əvvəl, sonra, qabaq, bəri, doğru, tək və ayrı sözləri var ki, bunlar həm sizdə yerinə görə qoşma, həm də zərf kimi işlənə bilir. Bəs bunları necə fərqləndirir? Gəlin nümunə kimi yazaq. Əvvəl, sonra, bəri və qabaq və s. Deməli, baxın, əgər ki, bu tipli sözlər qoşma kimi işlənərsə, özündən əvvəl sizdə ismə məxsus çıxışlı hallı bir söz işlənməlidir. Məsələn, deyirəm ki, ondan əvvəl, ondan sonra.
Fikir verdinizsə, burada özdən əvvəl isə məxsul çıxışı halı şəkildə bir söz işləndi. Amma bu tipli sözləri biz zərf kimi işlətsək, zərf kimi işləndiyi zaman sizdə müstəqil halda bir suala cavab verir. Məsələn, fikir verək, əvvəl fikirləş, sonra danış. Artıq burada fikir versəniz, əvvəl və sonra sözlərin ilk hissəsi baxımından zərfdir. Çünki müstəqil olaraq sizdə nə zaman suala cavab verir o və ona görə siz bunu nə götürürsünüz? Zaman zərfi kimi hesab etmiş olursunuz. Amma yuxarıda qeyd etdiyimiz ondan əvvəl və sonra sözlərində isə sizdə nitq hissəsinə baxımından sizdə əvvəl və sonra sözləri qoşma kimi işlənmiş olur.